Salam değerli izleyicilerimiz, Bakunist'a hoş gördük sizi. Bugün regionda cereyandan proseslere dikkat çekeceği Praga görüşü fonunda meselelere bir nəzər salacağı konağımız Profesör Qabil Hüseynlidir. Qabil müəllim, hoş gördük sizi. Hoş vaxtınız olsun. Demek ki, oktyabrın 6-sında Avropa siyasi birliği müstəvisində bir zirvə toplantısı keçirildi və Azərbaycan prezidenti de o toplantıda görüşdə oldu və 4 tərəfli görüş keçirildi. Charles Michel, Macron, Ermənistan baş naziri və Azərbaycan prezidenti. Orada maraqlı nüanslara diqqət çəkildi. Belə qeydlər var ki, bu görüş Azərbaycan üçün uğurludur. Amma müəyyən mübahisəli məqamlar da önə çəkilir. Mən istəyərdim, siz bu məsələyə toxunasınız. Praga görüşü Azərbaycana, regiona nə vəd edir? Bilirsiniz, bölgədə sülh yaratma prosesi həmişə super dövlətlərin rəqabət meydançasına, poligonuna çevrilibdir. Özü də bu super dövlətlər bölgədə sülh yaratmaq yox, birinci növbədə öz strateji maraqlarını reallaşdırmaq, bu bölgəni özünün arxa bağçasına çevirmək və gələcəkdə özünün göz strateji niyyətlərini bu bölgə vasitəsilə həyata keçirməkdir. Bu, xüsusilə Rusiyanın timsalında daha qabarıq surətdə özünü bir ruzə veribdir. İndi təşəbbüsü Avropa İttifaqı ələ alıbdır. Bir xeyli də Amerika Birləşmiş Ştatları önə çıxıbdır. Amerika Birləşmiş Ştatları Avropa İttifaqının təşəbbüsü ələ almasına sanki razı kimi görünür. Amma eyni zamanda bu proseslərə bir nəzarətçi kimi, bir kənardan moderator kimi rol oynamaq missiyasını da həmişə göz önündə saxlayır. Bəli. Çünki belə təsəvvür yaranır ki, həm Biden, xüsusən də onun Xarici İşlər Naziri, Dövlət Departamentinin sədri Blinkenin elə bil ki, bir əli bu bölgənin üstündədir. Onlar adını sülh yaratma prosesi qoyublar və doğrudan da sülh yaratma prosesi, istəyirlər ki, bu bölgədə sülh yaratma prosesi baş tutsun, dayanıqlı, möhkəm, sülh yaransın, xalqlar bir-biri ilə barışsın, yaxın qonşuluq münasibətləri formalaşsın və beləliklə bir yanığın ocağı belə deyək, söndürülsün. Amma əsas niyyətləri, göy strateji niyyətləri ondan ibarətdir ki, bu bölgədə təsir gücləri olsun, Rusiyanı isə bu bölgədən vurub çıxarsınlar. Bunu hələ yumuşaq mənada belə deyirəm. Yeah. Çünki onlar da yəqin ki, başa düşürlər ki, Rusiyanın bu bölgədəki mövqeyi dağıdıcı mövqedir. Tərəfkar, bir tərəfin tərəfini tutmaq, digər tərəfə isə zülm etmək, onun üçün problemlər yaratmaq mövqeyidir. Özü də bu mövqeyin uzun illərə söykənən tarixi var. Yəni, buraya biz 1813-cü il Gülüstan sülhündən, 1828-ci il Türkmənçay sülh müqaviləsindən tutmuş dövrləri daxil etsək, onda görərik ki, bu bölgəyə, Azərbaycanın qərbi Azərbaycan bölgəsinə, yəni İravan xanlığına ermənilərin köçürüb gətirilməsində, Qarabağ xanlığına İrandan ermənilərin köçürüb gətirilməsində ruslar fövqəladə rol oynayıblar. Hətta bunun üçün pul da xərcləyiblər. Öz sərvətlərindən ermənilər üçün torpaq almaq, nə bilmə, ermənilər üçün ev tikmək, nə bu kimi vasitələrə xeyli pul sərf ediblər. İndi isə sonra Sovet İttifaqı yarandı. Sovet İttifaqı yaranandan sonra isə yenə də ölkə sosialist xarakterli. Torpaqlarımız hissə-hissə getdi Ermənistana. Bəli, sosialist xarakterli bir quruluş olsa da, güya ədalətli bir quruluş olsa da, mərkəz Moskvada idi, Kremldə idi. Kreml yenə də Azərbaycanın ziyanına hərəkətlər etdi. Azərbaycan torpaqlarının bir hissəsini, yurda az olmayan böyük bir hissəsini ermənilərə paypuç etdi, bağışladı. Və mən həddindən artıq rəncidəyəm ki, özdə etap-etap bunlar olubdur. Tutalım ki, 23-cü ildə Zəngəzur gedibdir. Tutalım ki, 30-cu illərdə Dərələyiz və Göyçə gedibdir.
Ve 45-ci ildən sonra da tutalım ki 80-ci illərdə Qazağın 4000 hektar münbüt torpaqları gedibdi. Bak, bu proseslərdə Azərbaycan siyasi rəhbərliyi həmişə qeyri-fəal olublar. Vətənpərvər mövqələrdə dayanmayıblar. Moskvanın ağzından vurmayıblar. Məsələn, bizim tariximizdə Mircəfər Bağırov çox pis adla, yəni həqiqətən də o Azərbaycanda repressiyaların müəllifidir. Ziyalılara qarşı irəli sürülən repressiyaların müəllifidir. Amma Stalin kimi məkirli bir adam, 10 ildən çox Bakıda yaşamış bir adam, güya faşistlər Qafqaza gəldikdən sonra Azərbaycanlılar faşistlərlə əməkdaşlıq edəcək adı ilə ermənilər yox, gürcülər yox. Azərbaycanlılar. Özü də faşistlərin oraya gəlib çıxması irreal bir şeydir, mümkün olmayan bir şeydir. Azərbaycanlıların köçürülməsi haqqında, özü də nələrdə, gəmilərdə yox, Xəzər dənizində, barjlarda, neft daşınan iri çənlərdə Azərbaycanlıların Qazaxıstana köçürülməsi barədə qərar çıxarmışdı. Bəli. Bu əclaf, mən Stalin nəzərdə tuturam. Bakıda həmişə Azərbaycanlıların yaxşılığını görür, onun çörəyini yiyibdi. İki dəfə həbs zamanı Azərbaycanlılar onu həbsdən qurtarıblar. Bir dəfə tutalım ki, quyuda gizlədiblər, jandarmlar onu tapamayıb. Digər bir hadisə zamanı isə onun kimlərsə evlərin o yorğun döşək yığılan yerində gizlədib, yenə də jandarmlar onu tapa bilmiblər. Bunun əvəzində Azərbaycanlıları bu doğma yurt yuvalarından köçürmək istəyirdi. Və mən Marksın, Engelsin, hətta Leninin özünün sosializm haqqında nəzəriyyəsi ilə az çox tanış olan adamam. Onların baxışlarında sosializm ədalətli, humanist bir cəmiyyət kimi təsvir edilir. Bəli. Amma SSR-də yaradılan o kazarma tipli sosializm və onun başçıları bir sıra fundamental məsələlərə, xüsusilə xalqların milli varlığı ilə, milli mədəniyyəti ilə, milli kimliyi ilə bağlı olan məsələlərdə nə qədər belə voluntaristcəsinə, subyektivcəsinə hərəkət etdikləri məni dəhşətə gətirir. Bəli. Məsələn, bu Stalin deyilən kim olurdu ki, tutalım, o zaman sayları az qala 5 milyona çatmış azərbaycanlıları vaxtilə 114 min kvadrat kilometrdən çox ərazidə yaşayan bu xalqdır. Deportasiya məruz qoydu, bəli. Hə, bu ərazilərdən çıxarmaq istəyirdi. Ama mənim zənnimcə yox, Qərbi Azərbaycan demirəm. Hə. Yəni, bu Azərbaycan deyirəm. Yəni, orada bu bəyənmədiyimiz və həqiqətən də tariximizdə mənfi müsbət xarakterli izləri olan Bagirov Stalinlə döşləşə dayana bildi. Stalinin politbüroda, siyasi büroda qəbul etdirdiyi qərarı geriyə oxutmağa bacardı. Bu, onun böyük xidmətlərindən biriydi. Amma Müşfiq repressiya edildi, Hüseyin Cavid repressiya edildi. Yüzlərlə ziyalılarımız Qazaxıstan yox idi, Sibirə sürgün edildi, Sibir çöllərində həlak oldu. Evet. Və bu nöqtəyində nə qədər isə burada ilə Bakıda güllələndi və s. və s. Burada da bizim Mircəfər Bagirovun mənfi rolunu danışmağa məcburuq. Bəli, bəli. Amma onu deməliyik ki, çox heyflər olsun ki, bizim torpaqlarımızın hissə-hissə müxtəlif dövrlərdə alınıb ermənilərə verilməsi, özü də 20 min kvadrat kilometrdən çox torpağın alınıb Ermənistana verilməsi, bu çox böyük bir faciədir. Hı. İndi bugün ermənilər dünyaya car çəkib deyirlər ki, azərbaycanlılar bizim sərhədlərə pozub, bizə qarşı təcavüz ediblər. 30 il onlar bizim torpaqlarımızda at oynatdı, ərazimizin 20%-ni işğal etdi. O zaman o vicdanına sus deyib susan dünya və haqqında da BMT-nin 4 qətnaməsi olan belə bir tarixi sənədlərin olmasına baxmayaraq bu məsələlərə göz yuman dünya indi ayağa qalxıb. Bəli. İndi həmin dünya Bakının güya Ermənistana təcavüz etməsi haqqında fikirləri səsləndirməyə başlayıb. Halbuki o sərhədlərin Azərbaycan tarix torpaqları olmaqla yanaşı. Bəli. Erməni işğalı dövründə ermənilərin
Azərbaycanın içərilərinə doğru çəkdikləri 7-10 kilometr içəriyə doğru, bizim ərazilərimizə doğru çəkdikləri torpaqları indi Azərbaycan ordusu indi bir qismini bərpa edir. Və başqa burada heç bir şey yoxdur. Bəli, bu dünyanın ikili standartı, dünyanın Azərbaycana qarşı ədalətsiz mövqeyi. Qısa da olsa bizim bu tariximizə baxanda Qabil müəllim, siz indi müəyyən məqamları çox qısa məqamları qeyd elədiniz, amma tariximizə baxanda dörd tərəfdən Azərbaycan torpaqları ilə biz sərhəddəyik belə götürəndə Azərbaycan hansı mərhumiyyətlərə məruz qalıb tarixən və bu gün də indi bu günə gələk, bu gün də o proses davam edir, o maraqlı güclər siz qeyd elədiniz, maraqlı güclər yenə öz maraqlarını burada həyata keçirmək istəyirlər, amma burada kimin torpağı veriləcək, kimin torpağı alınacaq heç onları maraqlandırmır, mən belə başa düşürəm. İndi bütün hallarda öz maraqları naminə nəsə etməyə çalışırlar. Bu 91-ci il, 1991-ci il Almatı bəyannaməsinə görə Praqada belə bir sənəd qəbul olundu. Onun birinci bəndində bu göstərilir ki, belə deyək də, dövlətlər bir-birinin sərhədlərini 91-ci ildə qəbul olmuş Almatı bəyannaməsinə görə tanıyacaq. Yəni buna əsaslanacaq. Bu 91 məsələsi bir qədər mübahisə doğurur ki, 91 o bəyannaməyə əsasən götürülürsə, demək Azərbaycanın belə deyək də, demarkasiya prosesi də həmin xəritələrə uyğun ola bilərmi? Belə bir sual yaranır. Yo, haqlısınız. Almatada belə formal bir prosedura oldu. Yenicə SSR-nin tərkibindən çıxmış ölkələr yeni bir quruma, müstəqil dövlətlər qurumuna qəbul olunmaq, həmin qurumun silahlı bölmələrində təmsil etmək məsələsini müzakirə edirdilər. Xüsusilə də Sovet İttifaqı dövründən qalma həm ərazilərin inzibati sərhədlərinin dəqiqləşdirilməsi, həm də köhnə ittifaqın tərkibindən çıxmış müttəfiq respublikaların ərazilərində qalan silah, sursat və digər əmlak məsələlərini də nəzərdən keçirib ona uyğun qərarlar qəbul etdilər. O zaman qəbul edilən qərarların ən birincisi ondan ibarətdir ki, ölkələr 1922-ci dekabrın 30-unda yaradılan Sovet Sosialist Respublikaları İttifaqına hansı sərhədlərlə daxil olublarsa, həmin sərhədlərlə də SSR-nin, dağılmış SSR-nin tərkibindən çıxmalıdırlar və bu, onların bu hüququ tanınmalıdır. Bu məsələdə biz 114 min kvadrat kilometr ərazi ilə SSR-nin tərkibinə daxil olduq. Və 18-ci ildə, 20-ci ildə çəkilmiş xəritələr əsasında. Yəni. Bəli. Sonra bəzi pisat çoxlarının yadındadır ki, məsələn, Zəngəzur bizim dədə-baba torpaqlarımızdır, İravan xanlığı, nə bilim, nə ermənilərin uzaq ölkələrdən, hətta mən xatırlayıram, mən anadan olmuşam 1954-cü ildə. Mən xatırlayıram ki, hələ 1950, bir də xatırlayıram, da tutqun xatırlayıram. Stalin dövründə yaşamış. Stalin. Xatırlayıram ki, 1956-cı ildə hələ də indiki Ermənistan ərazisinə Livandan, Suriyadan ermənilər köçürülürdü. Və eyni zamanda mən uşaq olsam da, valideynlərin və yaxud da kənd əhalisi bizim Ermənistan ərazisindən necə deportasiya edildiyimizi, üstəlik oraya SSR Nazirlər Sovetinin 1947-ci 13 avqust tarixli qərarı ilə güya Azərbaycan SSR ilə Ermənistan SSR arasında əhali mübadiləsi haqqında qanuna uyğun olaraq həyata keçirilirdi. Həmin qanunda göstərilirdi ki, Ermənistanda yaşayan azərbaycanlılar Azərbaycan ərazisinə köçürülsün, buna köçürülmə siyasət deyirlər, deportasiya demirlər. Biz deportasiya deyirik, amma o zaman Sovet dövründə belə demirlər. Azərbaycanda yaşayan ermənilər isə Ermənistan ərazisinə keçirilsin. Bunun da təşəbbüskarı o zaman sonralardan SSR Ali Soveti Rəyasət Heyətinin sədri olmuş, yəni ikinci adam olmuş Mikayanın təşəbbüsü ilə həyata keçirilirdi. Özü də həmin qərarda, 47-ci il qərarında qeyd edilirdi ki, əhali hissə isə
köçürülür və köçürülən əhalinin yerinə o biri respublikadan əhali gətirilir. Aha. Köç prosesi Ermənistandan başladı, gətirildi. Əvvəla o birinci Dağlıq Qarabağ regionuna, ermənilərin yaşadığı bölgələrə istiqamətləndirilməli idi. Hətta Azərbaycan tərəfi bunu tələb edirdi. Amma ruslar buna imkan vermədilər. Tutalım ki, dağlıq ərazilərdən gələn azərbaycanlıları köçürdülər Aran rayonlarına. Görürsünüz. Ondan sonrasına Azərbaycan ərazisində yaşayan, tutalım ki, Dağlıq Qarabağ Muxtar Respublikasında, tutalım ki, Şamaxıda, tutalım ki, Ağsuda, tutalım ki, müxtəlif rayonlar, elə Göranboyun öz ərazisində yaşayan erməniləri isə yerindən tərpətmədilər. Şamiyan deyilən rayon son vaxta qədər əhalisi ermənilərdən ibarət orada qalırdı. İndi ermənilər deyirlər ki, Şamiyan da qondarma Dağlıq Qarabağ Respublikasının davamıdır. Yəni bu ərazilərə ermənilərin İrandan köçürülməsi prosesinə Rusiyanın İrandakı səfiri Qribayedov şəxsən rəhbərliyə edildi. Bəli. İkinci Nikolay ona xüsusi göstəriş vermişdi ki, ermənilərə müsəlmanlardan torpaq alınması üçün pul əsirgəməsin. Onların yaxşı yerləşməsi üçün hər cür şərait yaradılsın. Bu adam da İrandakı səfirlik missiyasını qoyub gəlib, Qarabağın ərazisində özünə bir çadır qurub, orada ermənilərin buraya köçürülməsi ilə məşğul idi. Eyni proses də Qərbi Azərbaycanda gedirdi. Xüsusilə 1828-ci ildən sonra proses sürətlən. Çox böyük, intensiv və sürətli xarakter aldı. İndi bu tarixi danışmaqla biz yaralarımızın üstünə dair da duz səpirik, amma eyni zamanda biz cəmaatımız bilməlidir, xalqımız bilməlidir ki, İndiki Ermənistan ərazisində qurulmuş Ermənistan Respublikası Azərbaycan əzəli Azərbaycan torpaqları üzərində qurulur. Bəli. Məsələn, 1828-ci il, yəni Türkmənçay sülh müqaviləsinə qədər ermənilər indiki Ermənistan ərazisində yalnız hardasa belə deyək də 1796 bax bu illər ərzində gələrək İrəvanın yaxınlığında 3 müəzzin deyilən bir ərazidə qızıl pulla Azərbaycanlılardan torpağı satın alıb və orada indiki Eçməzzin kilsəsinin bünövrəsini qoyublar. Hələ onda demək olar ki, orada heç erməni yaşamırdı. Yavaş-yavaş artıq görünür hansısa mərkəzlərdən bunlara start komandası verilmişdi ki, gələcəkdə bu torpaqların mənimsənilməsi və anklav kimi bu ərazilərdə xristiyan azlığının yerləşdirilməsi üçün böyük dövlət, məsələn, Rusiya bütün gücünü sərf edəcəkdi. Onu da deyim ki, o zaman İngiltərədə bu məsələdə kifayət qədər aktiv idi. Gəldilər, yerləşdilər, özlərinin dövlətini yerləşdilər. 1893-cü ilin siyahiyə alınmasında göstərilir ki, mən hələ Qərbi Azərbaycanın digər rayonlarını demirəm. İrəvanda əhalinin 93% azərbaycanlıdır. Cəmi 5% ermənidir, 2% Malakan, nə bilim nə, Yezidi kürdləri və s. Rayonlarda isə vəziyyət tamam başqa idi. Məsələn, tutalım ki, İrəvanın ətrafı Vedibasar rayonu, İrəvanın ətrafı Masis rayonu, İrəvanın digər Naxçıvana doğru ətrafı Araz döyən Azərbaycan adı. Zəngəzur bütövlüklə 10.000 kvadrat kilometr hamısı Azərbaycanlı. Zəngəzurun digər bir yanı Azərbaycanla sərhəd Dərələyiz. Dərələyiz uzanıb gedirdi Şərura qədər. Dərələyiz Şəril deyirdilər onda Şəril. Dərələyiz Şəril mahalı. Bir mahal idi. Naxçıvanın indiki Şəril rayonu ilə Dərələyiz vahid bir mahal idi. Bu tərəfdən İrəvandan biraz uzaqlaşırdım. Ağbaba mahalı. Aha. Ağbaba mahalı. Yəni bu Türkiyə ilə sərhəd rayonunda, Amasya rayonu. Sonra gəldin düz o zaman Kiravakan deyirdilər, indi Gümrü deyirlər.
Ondan Spitak deyirlər. Spitak. Bu bunların hamısı Spitak'ın bütün hamısı əhalisi Azərbaycanlıydı. Hətta Sovet dövrün o zəlzələ olana qədər də. Bu tərəfə gəldim Göyçə mahalı. Sevan gölü Göycə gölüdür. Göycə göl. Göy göl. İndi yəni gəldilər indi biz bu tarixi reallığa belə həsədlə baxıb, həmin uzaq, çox da uzaq olmayan bir tarixdə baş vermiş bu hadisələrə baxıb kövrəldikcə, amma digər tərəfdən deyirsən ki, dünyanın böyük gücləri belə bir reallığın yaranmasına var güclərini qoyublar. Torpaqlarımızın böyük bir qismini alıb onun ərazisində ermənilərə öz müqəddəratını təyin etmək hüququ veriblər. Bəli. Qabil müəllim, buyurun, davam edin. Veriblər. Bu bəs deyilmiş kimi, indi İrandan gəlmiş ermənilər, Dağlıq Qarabağ mahalında olan ermənilərə ikinci bir erməni dövləti yaratmaq üçün az qala şərait yaratmaq istəyirdilər. Çox sağ olsun Azərbaycan dövlətinin onun başçısını ki, 44 günlük müharibə ərzində bu problemləri həll etdi, erməniləri kapitulyasiyaya məcbur etdi. İndi də Praqada əldə edilmiş razılığa uyğun olaraq Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Baxmayaraq ki, Ermənistan qondarma respublikadır. Bəli, bəli. Baxmayaraq ki, Azərbaycan türklərinin torpaqlarında yaradılmış erməni dövlətidir. İndi biz bunun reallığı hələ ki qəbul edirik, amma xalq qəbul eləmir. Oradan köçən adamlar qəbul eləmir. Onların ürəklərində o dövrün yaraları, o dövrün xatirələri ciddi surətdə qalır. Bəli. İndi isə biz əlbəttə ki, çox böyük bir diqqətlə izləyirik ki, Ermənistan bizim ərazi bütövlüyümüzü tanıdı, Qarabağa qarşı iddiasını qaldırmır, amma orada olan Qarabağ erməniləri yenə də belə deyək, öz qabıqlarına sığışmırlar, yenə də müxtəlif provokasiyalara əl atırlar, öz müqəddəratını təyin etmək hüququnu yenidən qaldıracaq kimi şüarlar səsləndirirlər, yenə də nə bilim Rusiyanın hansısa bir yolunu azmış ermənisi var, Danyan deyilən bir güya adlı milyonerdə özlə dələduzluq və çirkli pulların yuyulması ilə müəyyən sərvət toplanmış bir adamı buraya gətirmək istəyirlər və s. Yəni, bölgədə sülh yaratmaq istəyiriksə, bunu həm o biz bu sülh məsələsinə qəyyumluq edən, bu məsələdə vasitəçilər edən dövlətlərə də üzümü deyirəm. Qərb dövlətlərinə, mən Rusiyadan xüsusi bir ədalət gözləmirəm. Onlara da özümü tutub deyirəm ki, burada geosiyasi maraqlarınızı kənara qoyun. Möhkəm, dayanıqlı, ondan sonrasına etibarlı sülh yaratmaq istəyirsiniz sizə. Bu iki xalqı düşmənçilik hisslərindən, duyğularından azad etmək istəyirsiniz sizə, ədalətli olun. Torpaqların birisini mənimsəyib erməni dövlətini yaradıbsınız, bu reallığı qəbul edirik. Amma ikinci bir Ermənistan dövlətini yaratmaq cəhdləriniz baş tutmayacaq. Bəli. Heç bir Azərbaycanlı buna razı olmayacaq. İndi bu istiqamətdə elə bir müəyyən müsbət dönüşlər var. Aha. Ərazi bütövlüyümüzün tanınması bunun bir əlamətidir. Daraik Arutunyan bugün 3 gündür İrəvandadır. Bugün yalnız onları, bugün Nikol Paşinyan qəbul edib başının dəstəsi ilə. Nikol Paşinyan, axı sən söz vermişsən ki, Qarabağın daxili işlərinə qarışmayacaqsan. Ən azından Praqada söz veribsən. Bu oyunbazlıqları qurtarmaq lazımdır. Yeni bir tezis irəli sürür ki, indi bəli, Azərbaycanın daxili işidir, amma Qarabağ erməniləri ilə Azərbaycan siyasi rəhbərliyi Qarabağ-Azərbaycan formatında danışıqlar aparmalıdır. Bəli. Sən kimsən bu formatı müəyyənləşdirirsən? Görürsün, yenə öz mövqələrindən əl çəkmirlər, öz iddialarını əl çəkmirlər. Buyurun. Azərbaycan prezidenti deyibdir ki, bəli, biz Qarabağdakı sakinlərimiz, hələ vətəndaşlarımız demirik, çünki vətəndaşlığımızı qəbul edəmirik. Kiminsə saxta bir pasportunu gəzdirirlər, cəhənnəmə gəzdirsinlər. Vaxtı ilə Azərbaycan Respublikasının pasportunu gəzdirirdilər və bir gündə yəqin ki, evlərinin bir küncündə o pasportlar durur. Sovet pasportları da Azərbaycan Respublikası verilmiş pasportlar idi. İndi müzakirələr açmaq istəyirsiniz.
Blinken de oradan, Amerika Dövlət Departamentinin sədri, hansısa statusdan dayan vurur. Bu status məsələsini siz zorla təlqin eləməklə bu baş tutan sevda deyil axı. Azərbaycan Prezidenti demiş, bu status məsələsi görbə-görə getdi, o dünyaya getdi. Təzədən bunu qaldırmağın nə mənası var? Və indi sonradan hər hansı bir kompromis olacaqsa və nələrsə olacaqsa demirəm, amma hələ birinci növbədə bunlar ilk olaraq Azərbaycana, Azərbaycan cəmiyyətinə inteqrasiya məsələlərini qaldırın. Azərbaycan vətəndaşlığının qəbul edilməsi məsələlərini onlara qaldırın. Separatçıları bu ərazilərdən özünüz götürün, aparın. Yoxsa faciələr ola bilər, yoxsa onların hər birini Azərbaycan ordusu təmizləməli olacaq. Azərbaycanın xüsusi xidmət orqanları bu işlə məşğul olmalı olacaq. Buna görə də düzdür, proseslər Praqada prosesindən, indi Praqa prosesi demək olar. Bəli. Proseslər pozitiv istiqamətində irəliləyir, amma Qarabağ məsələsi hələ ki tam aydınlığa qovuşmayıbdır. Bu məsələ. Qabil müəllim, belə qeydlər var ki, noyabrda sülh imzalana bilər. Yəni bu ehtimaldır. Amma siz də qeyd etdiniz, o erməni mövqeləri yenə ortadadır. Öz mənfur niyyətlərindən əl çəkmirlər. Amma belə olan surətdə bu sülh müqaviləsinin, böyük sülh müqaviləsindən danışırıq. İmzalanması nə dərəcədə real ola bilər? Realdır. Sülh müqaviləsi imzalana bilər. Sülh müqaviləsi imzalanarkən Dağlıq Qarabağ məsələsi haqqında hər hansı bir söz söhbət olmayacaq. Dağlıq Qarabağı deyək. Elə olsun Qarabağ. Aha. O Qarabağ, Nikol Paşinyan neçə dəfə deyibdir ki, dəfələrlə deyibdir ki, Qarabağ məsələsi Azərbaycan konstitusiyası çərçivəsində həll olunmalıdır. Praqaya getməzdən əvvəl dedi ki, artıq Qarabağı Azərbaycandan qoparmaq məsələsi baş tutmur. Azərbaycan bu məsələni həll etməli olacaq. Aha. Oradan da qaydandan sonra parlamentdə çıxış eləyərkən dedi ki, ola bilsin ki, bir Azərbaycan Qarabağ, Dağlıq Qarabağda deyir, Arsaqda deyir, bir formatı yaransın. Yəni, bu deyilən bu balaca, mənim zənnimcə orada 14-15 mindən artıq erməni yaşamır. İndi onlar deyirlər 25 min nəfər, mən 14-15 min. Çünki bu Ağdərə rayonunda təxminən bir ay bundan əvvəl çıxış eləyərkən Arayiq Arutunyan dedi ki, Qarabağda ermənilərin sayı 18 minə güclə çatır. O dedi və mətbuatda, Raparaq qəzetində bu qeyd olundu. O 18 min deyirsə, deməli, ən azı 4 min, 5 min artırır. Bəli. Mən isə onun dediyinə isnad edərək, belə hesab edirəm ki, Qarabağ ərazisində 14-15 min nəfər erməni var. İndi bu ermənilərlə hansı formatdan söhbət eləmək olar? Nə formatı? Bu bizim köhnə sakinlərimizdir, köhnə vətəndaşlarımızdır, yolunu azmış vətəndaşlarımızdır. Bunlar yoluna düzələcəksə, Azərbaycanın suverenliyini qəbul edəcəksə, Azərbaycan vətəndaşlığını qəbul edəcəksə, Azərbaycan prezidentinin dediyi kimi, biz onlar üçün indiki şəraitlərindən qat-qat yüksək şərait və maddi rifah halı yaradacağıq. Bunu da indi beynəlxalq müşahidəçilər də olacaq və s. Bunu daimi nəzarətdə saxlayacaqlar. Biz kiməsə silahlı təzyiq etmək fikrində deyilik. Amma kimlərinsə yenidən separatçılıq əhval-ruhiyyəsi ilə bu ərazilərdə meydan sulamaq eşqinə düşərsə, artıq onda dəmir yumruq işə düşəcək, Azərbaycan ordusu öz sözünü deyəcək. Yəni siz möhkəm, dayanıqlı, böyük sülh sazişindən danışırsınızsa, Azərbaycanın daxili işlərinə, suveren işlərinə heç kim burnunu soxmamalıdır. Hətta super dövlət olsun. Və biz bunu da gizlətmirik ki, ərazidə olan Rusiyanın silahlı qüvvələrinin nümayəndələri adını sülməramlı qüvvələr qoysalar da, bunlar da bu ərazini tərk edəməlidir. Sülh müqaviləsi imzalanandan sonra, Azərbaycanın bu ərazilərə bütün suverenliyi yayılandan sonra, burada siz kimi qoruyacaqsınız? Sizin missiyanız başa çatır demək ki. Və bu missiyanı beynəlxalq müşahidəçilərin Ermənistan ərazisində gəlməsinə qısqançlıqla baxırsınız. Onlar ancaq müşahidəçi, əllərində silah yox, nə yox, nə yox.
həm sərhədlərin delimitasiyası məsələsinə nəzarət edəcəklər. Hələ ki biz onların normal adam olacağını güman edirik. Daxil işlər Azərbaycan tərəfində də yerləşsinlər. Azərbaycan prezidenti qəti surətdə buna etiraz elədi və imkan vermədi. İndi siz istəyirsiniz ki, mən Rusiyanı nəzərdə tuturam. Siz istəyirsiniz ki, Vardanyan adlı bir tip gəlsin bu ərazidə yerləşsin. Xaricdən investisiyalar güya buraya gətirsin. Nə bilim, nələr etsin, quruculuq işləri ilə məşğul olsun. Axı bu bizim ərazimizdir. Bəli, bu insanlar bizim sakinlərdir. Bütün məsələləri də Azərbaycanın mərkəzi hakimiyyət orqanları həll edəcək. İnşallah. Qabil müəllim, bu Zəngəzura gedişimiz, bilirik ki, bu Ermənistan yol vermir də hələ ki. Azərbaycan tərəfi yolu çəkib, amma Ermənistan tərəfi yol vermir və buna da öz narazılığını bildirir. Və hətta Azərbaycan daxilində, o Qarabağda, Xankəndində öz belə deyək də, hakimliyini qorumağa çalışır. Bu yolumuz nə vaxt açılacaq, belə deyək, Ermənistan nəhayətdə bu Zəngəzura gedən yolumuz? Praqada belə bir söhbət olubdur. Nikol Paşinyan tələb edibdi ki, iki ölkə arasında kommunikasiya xətləri açılsın. Aha. Azərbaycan prezidenti bildirib ki, kommunikasiya xətləri, yolları, məsələn, Qazaxı-Civan dəmir yolu, məsələn, Gümrüdən onlar Qarsa dəmir yolunu açmaq istəyirlər, Bakı-Tbilisi Qarsı yoluna qoşulmaq istəyirlər. Və tutalım ki, Türkiyə ilə sərhədləri açmaq istəyirlər və s. və s. Azərbaycan prezidenti bildirib ki, siz Zəngəzur dəhlizini, özü də Sovet hakimiyyəti illərində mövcud olmuş, həm də yanaşı mövcud olmuş dəmir yolu və şose yolu xəttini nə zaman açmağa razılıq verəcəksiniz, o zaman da kommunikasiya xətləri açılacaq. Yəni, burada kimsə qabağa düşüb nəyisə udmağa çalışmamalıdır. Bu məsələlərdə kimsə kimi aldatmağa çalışmamalıdır. Və bu məsələdə ciddi səmimiyyət, dövlət ciddiyyəti olmalıdır və ki, bu məsələlər mərhələ-mərhələ öz həllini tapsın. Erməni heyləgərliyi ilə müxtəlif məsələləri gündəmə gətirməyə çalışmaq bu baş tutmayan bir iş olacaq və ermənilər bu məsələ ilə mənə belə gəlir ki, bütün sülh yaratma prosesini poza bilərlər. Bəli. Sülh yaratma prosesi də açığım deyim ki, indi Zəngəzur yolundan danışır. Birinci növbədə bu Ermənistan üçün sərfəlidir. Blokadadan çıxırsan da, dünyaya açılırsan, Avropaya açılırsan, çox sevdiyin Rusiyaya açılırsan, yüklər göndərirsən, yüklər alırsan, Türkiyə ilə də sərhədləri açırsan, diplomatik münasibətlər yaradırsan, Azərbaycanla da həmçinə bütün şərtləri əməl edirsənsə. Yəni, bölgədə dayanıqlı sülh belə yarana bilər də. Yəni, bir çox onun şərtləri var ki, onun hamısını hər iki tərəf icra etməlidir. Azərbaycan bunu icra etməyə hazırdır. Sən Zəngəzur dəhlizinə əvvəl söz vermişdin, sonra dedin, dəhliz olmasın, yol olsun. Hə, yaxşı, orada yol olsun. İndiyənə qədər Laçın koridoru adlandırılmış yol da onda yol olacaq da orada. Aynen, bizim gömrükçülərimiz və sərhədçilərimiz dayanacaq. Bilirsiniz, biz mərhələ-mərhələ, etap-etap bu məsələlərin hamısını həll etmək niyyətindəyik və yəqin ki, buna da mütləq nail olacaq. İnşallah. Onların nə qədər arxaları olsa da, nə qədər dövlət onlara qayğı göstərmək istəsə də, mən xüsusilə Rusiyanın hər üzünü görmüşəm və Rusiya haqqında danışmaq istəmirəm. Amma Amerika kimi bir dövlət, Fransa kimi bir dövlət bu məsələdə riyakarlıq edirsə və baş vermiş 30 illik işğal dövrü haqqında bir kəlmə danışmağı özünə rəva bilmirsə, amma sərhəddə getmiş müəyyən atışmalar və s. başına ip salıb bütün dünya ictimai rəyinə yaymağa nə ehtiyac var və yaxud da ki, siz niyə bu məsələnin, yəni sərhəd toqquşmalarının əsas səbəbkarının Ermənistan olduğunu niyə heç cür dilə gətirmək istəmirsiniz?
Yani belə meseleler var. İndi görək bundan sonra müşahidəçilər olacak. Onlar her şeyi lente alacaklar vs. Ve bu meseleler hakkında ümumi hesabat hazırlamalılar. Ama nəzərə almaq lazımdır ki, bu meselelerin çıxış nöqtəsi, birincisi Qarabağ məsələsinə, bu məsələdə Azərbaycanın daxili işlərinə, suveren hüquqlarına heç kim qarışa bilməz, qarışmayacaq. Qabil müəllim, bizə deyən zərərə görə Zəngəzurun torpaq olaraq, təzminat olaraq verilməsi məsələsi var. Buna necə münasibət sərgiləyirsiniz? Bəli, təzminat deyirlər. Müharibədə torpaqları işğal edilmiş, etmiş dövlət. İşğala məruz qalmış dövlətə vurduğu ziyanın bütün cavabını ödəməlidir. Məsələn, bax, Rusiya Ukraynaya böyük ziyan vurdu. Qərb dövlətləri Rusiyanın xaricdəki bütün avarlarını, bütün saxlançılarını, bütün pullarını, məsələn, Rusiya Milli Bankının İsveçrə banklarında 350 milyard dollardan çox pulu var, o dondurulub. Bəli, sanksiyalar tətbiq edilib. Sonra malı var, mülkü var, nələri var, digər banklarda da pul var. Bu üst-üstə hesablayanda xaricdə Rusiyanın 600 milyard dollardan çox maliyyə vəsaiti qərb banklarında dondurulub və nəzərdə tutulur ki, sülh danışıqları başlayandan sonra Ukraynaya vurulmuş zərbənin və ziyanın miqdarı müəyyənləşəcək. Həmin ziyanın miqdarı müəyyənləşəndən sonra bu pullar məhz Ukraynaya yönəldiləcək. İndi bizə vurulmuş ziyanı bizim iqtisadçılar hesablayırlar ki, 250 milyard dollardan çoxdur. 7 rayonu silib süpürüb aparıblar. Daha çox ola bilər. 7 rayonu silib süpürüb aparıblar. Yağmalayıblar. Daşı daş üstündə qoymayıblar. İnsanların 10 illər boyu, 100 illər boyu yarattığı maddi mədəni sərvətlərin hamısını yox ediblər. Ondan sonrasına məscidlərimizi, mədəniyyət abidələrimiz dağıdılıb. Bəli. Hamısını tarmar ediblər. Bizim həmçinin də heysiyyatımıza toxunan hərəkətlər ediblər. İnsanlarımızı girov götürüblər. O girovluqda onlara dəhşətli işkəncələr veriblər, öldürüblər. Toplu məzarlıqlar meydana çıxır bir-birinin ardınca. Birdən-birə 500 adamı öldürərək bir toplu məzarlıqda dəfn ediblər bunlar. Yəni, demək istəyirəm ki, bunların cinayətlərinin həddi-hüdudu yoxdur. Və buna görə də Azərbaycana mütləq təzminat ödəməlidirlər. Hələ ki, sülh danışıqlarında bu məsələlər qaldırılmır. Amma bu məsələlər mütləq qaldırılacaq. Məsələn, Polşa Almaniyaya qarşı üstündən 70 il keçəndən sonra təzminat məsələsini qaldırıb və ondan 15 milyard euro təzminat istəyir Almaniyadan. Biz də, mən güman edirəm ki, elə sülh müqaviləsinin imzalanması prosesində təkcə öz ekspertlərimizin yox, beynəlxalq ekspertlər də bu ərazidə işləyir. Onlar vurulmuş ziyanın məbləğini təxminən 70-80 milyard dollar civarında hesablayırlar. Hər halda bu dəfələrlə müzakirə edilib, ortaq bir məxrəcə gəlinəcəkdir. Qabil müəllim. Bunu siz dediniz Zəngəzur. İndi bu Ermənistanla müzakirə mövzusudur. Pul mu verəcək, yoxsa ərazilərinin bir hissəsini mi verəcək? Yəqin ki, o ərazi verməyə razı olmayacaq. Yəqin ki, məsələ pul verilməsi ilə müşayiət olunacaq. Siz, o da hissə-hissə müəyyən uzun illərə qədər. Bax, erməni məfkürəsindən danışırıq da, deyirsiniz, tarix boyu nələr eləyiblər, hansı cinayətləri törədiblər və bugün də onların məğlubiyyətlərinə baxmayaraq, hərb meydanında məğlubiyyətlərinə baxmayaraq belə siyasət yürütmələri onu göstərir ki, artıq biz bu Qarabağ kontekstindən çıxıb, bəzən belə qeydlər var ki, bu mənim subyektiv yanaşmam olacaq. Belə qeydlər var ki, Qarabağ ifadəsi işlədilmir, artıq Qarabağdan söz açılmır. Əlbəttə ki, işlədilməməlidir. Artıq biz bu Azərbaycanın tarixi torpaqlarından danışarıqsa və onlara daha böyük iddialarımız olsa, daha böyük məqsədlərdən söz açsaq, bəlkə Ermənistan onda ağlı başına gələcək və buna doğru gedilməlidir. Elə beynəlxalq təşkilatlar da bunu anlamalıdır ki, biz Azərbaycan öz tarixi torpaqlarına iddia etməklə məsələni bəlkə də çözə bilər, bəlkə yox çözə bilər, bu mümkündür.
dövlət səviyyəsində bu iddialar hələ gündəmdə deyil. Amma ölkə prezidenti dəfələrlə bildiribdir ki, mənim atam da, anam da Zəngəzurdandır. Zəngəzur tarixi Azərbaycan torpaqlarıdır. Anam İrəvanlıdır. Və İrəvan vaxtı ilə Azərbaycan şəhəri olubdur. Azərbaycan prezidenti bu sözləri bir neçə dəfə təkrar edibdir. Biz bu torpaqlara hələ rəsmi şəkildə iddianı qaldırmırıq, amma eyni zamanda Azərbaycan xalqının yaddaşından da belə iddiaları silib çıxarmaq fikrində deyilik. Bəli. Bu adla müxtəlif təşkilatlar da yaranıbdır. Tutalım ki, Qaçqınlar Cəmiyyətinin nəzdində belə deyək. Qərb Azərbaycanların cəmiyyəti yaranıbdır. Başqa təşkilatlar da var ki, müazirətdə güya onlar da yaradıblar. Burada bir pərakəndəlik var. Burada müəyyən qədər belə dağınıqlıq hiss edilir. Burada müəyyən kiçik ambisiyalar var. Ambisiyalı adamlar var. Və bu məsələni, belə ciddi, belə milli, məfkürəli bir məsələni kiçik, ondan sonrasına potensialı, zəif işlərə heç yaramayan adamların ixtiyarına buraxmaq olmaz. Böyük məfkürəli, böyük potensiala sahib olan insanların köməyi ilə həll etmək olar. Ona görə də indi hələ ki təşəbbüslər edilib, bu cəhdə təşəbbüsləri alqışlayırıq. Və güman edirəm ki, gələcəkdə bu işlər daha müfəssəl şəkildə aparılacaq. Mən sizə təşəkkür edirəm, Qabil müəllim. Sağ olun. Minnətdaram, xoş gəldiniz. Hı.